zərər çəkmiş şəxsəm Cinayət Məcəlləsinin 4 dənə ağır maddəsinə ittiham olunan Məmmədov Dağlar Arifoğlu şayələr gəzir ki, rayonda küllü miqdarda vəsait veriblər. Əfələrlə baş prokurorluğa, Məhkəmə Hüquq Şurasına müraciət etsəm də bu baxılmır. Kanalımıza müraciət edən Anar Babay bildirir ki, o zərər çəkmiş şəxs olduğu halda işinə məhkəmə tərəfindən düzgün baxılmır və ona qarşı haqsızlıq edilir. Şikayətçi aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Anar bəy kanalımız vasitəsilə Baş Prokuror Kamran Əliyevə müraciət edərək onu qəbul etməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Oğlu, bildirmək istəyirəm ki, zərər çəkmiş şəxsən Məmmədov Dağlar Arifoğlu Cinayət Məcəlləsinin 4 dənə ağır maddəsinə məhkəmə tibbi ekspertizasına göndərilibdir. Və onu qərəzli şəkildə Məhkəmə Tibbi Ekspertiza Psixiatriya Şöbəsində izlədirlər. Cinayət Məcəlləsinin 4 dənə ağır maddəsinə ittiham olunan Məmmədov Dağlar Arifoğlu şayələr gəzir ki, rayonda küllü miqdarda vəsait veriblər. Onu Məhkəmə Tibbi Ekspertizasında Sumqayıt Apellyasiya Məhkəməsinin rəyi ilə Məhkəmə Psixiatriya Mərkəzinə göndərilib. Bu haqsızlıq, bu ədalətsizlik haqqında dəfələrlə Baş Prokurorluğa, Məhkəmə Hüquq Şurasına müraciət etsəm də bu baxılmır. 74 dənə, 2 il ərzində 74 dənə Cənab Prezidentə məktub yazmışam. 30-dan çox məktub Mehriban xanıma yazmışam. Bu ədalətsizlik Cinayət Məcəlləsinin 4 dənə ağır maddəsinə cinayətkarı Psixiatriya mərkəzində gizlədirlər. Heç bir prokuror, prokuror köməkçisi qəbul etmir. Xahiş edirəm, bizi Kamran Əliyev qəbul eləsin, bizi dinləsin və bu ədalətsizliyə son qoysun. Rayonda şahı gəzir ki, böyük miqdarda pul vəsaiti verərək, bilmirəm, baş prokurorluğun razılığı altında olurmu, Məhkəmə Hüquq Şurasının razılığı altında olurmu? Cinayətkar zəngin adamı Respublika Prokurorluğuna qabağındayam hal-hazırda, heç kim də qəbul etmir. Xahiş edirəm, bunu mən işıqlandırasınız. Gör, Azərbaycanın Respublikasında böyük qanun pozuntuları olur və bu haqda ciddi tədbir görülsün. Cinayət Məcəlləsinin 4 dənə ağır maddəsi ilə ittiham olunan Məmmədov Dağlar Arifoğlu qərəzli şəkildə psixiatriya mərkəzində gizlədilməsinə son qoyulsun. Sizdən xahiş edirəm, bax polis gəlir, müdaxilə edir. Dəfələrlə dedim ki, məni prokurorun qəbuluna bu 2 ildə qəbula düşə bilmirəm və Kanal 13 vasitəsi ilə 2 ildir mən bu prokurorluğun qabağındayam. Heç bir haqq ədalət yoxdur. Rayonda qonşular, tanışlar hamısı danışır ki, psixiatriya mərkəzinə 200 min manat verib. Mən də deyirəm. Bildirmək istəyirik ki, qardaşım, baxan yoxdur. Adı yalandan prokurorluqdur. Hazırda da baş prokurorluğun yeni inzibati binasında bizi heç kim qəbul eləmədi. Yenə yönləndirdilər Orxan İsayeva. Haqq ədalət yoxdur bu ölkədə. Cənab Prezidentə səslənirəm. Hörmətli Mehriban xanıma səslənirəm. Cinayətkar 4 dənə ağır maddənə Respublika Mərkəzi Psixiatriya Mərkəzində gizlədilir.